Meymun çiçəyinə ilk yoluxma halı bu ölkələrdə də aşkarlanıb. Zimbabvenin Səhiyyə və Uşaq Baxımı Nazirliyi açıqlamasında bildirib ki, ölkədə ilk meymun çiçəyi xəstəliyinə yoluxma keçən ay Cənubi Afrikaya səfər edən 11 yaşlı uşaqda aşkarlanıb. Daha sonra Tanzaniyaya səyahət edən 24 yaşlı kişidə də virusun aşkarlanması ilə ölkədə bu xəstəliyə yoluxma sayı 2-yə yüksəlib. Nazirlik vəziyyətin nəzarət altında olduğunu deyib və xalqı panikaya düşməməyə çağırıb. Açıqlamada hər iki xəstənin sağlam olduğu bildirilib. Zambiya Səhiyyə Nazirliyi isə açıqlamasında ilk mpox xəstəliyinə yoluxma halı ölkəyə gələn 32 yaşlı Tanzaniyalıda aşkarlandığı bildirilib. Xəstənin Zambiyadan başqa Cənubi Afrikanın bir çox ölkəsinə səyahət etdiyi də məlum olub. Xatırladaq ki, Ümumdünya Səhiyyə Təşkilatı mpox virusuna görə avqustun 14-də ictimai sağlamlıq üçün beynəlxalq narahatlıq doğuran fövqəladə vəziyyət elan edib.